Studiyamızın ikinci hissəsində qonaqlarımız mənim təhsilim, mənim gələcəyim kampaniyasının nümayəndələridir. Buyurun, xoş gəlmisiniz. Dostlar, xoş gəlmisiniz. Necəsiz? Çox sağ olun. Yaxşıyıq. Yaxşı olasınız həmişə. Elə həmişə yaxşı olasınız. İlk olaraq mənim təhsilim, mənim gələcəyim kampaniyası haqqında bizə məlumat verin. Nə kampaniyadır bu? Mənim təhsilim, mənim gələcəyim kampaniyası bir qrup gəncin təşəbbüsüdür və bu kampaniya daha çox Azərbaycanda gənclər arasında sırf paytaxt və regionlarda gənclər arasında müxtəlif maarifləndirmə işlərinin aparılmasıdır. Və adından da göründüyü kimi əsas bizim açar sözümüz təhsildir. Hansı ki, o təhsil ki, bu diplomdan və attestatdan ibarət deyil. O təhsil ki, sənin cəmiyyətə nə verə biləcəyindir. Yəni, təhsil o zaman uğurlu olur ki, sənin aldığın təhsili özündən sonraki nəslə tətbiq eləyəsən. Və biz bir neçə müzakirələrdən sonra belə bir kampaniya təsis elədik və ilkin olaraq kampaniya erkən nikahlara təhrik olunmaya qarşı bir layihə icra elədi. Hansı ki, xüsusən Cənub regionu fokus olaraq götürüldü və biz ora bir kitab çap elədik, mənim təhsilim, mənim gələcəyim adında və əsas götürdüyümüz şuar isə Zeynəbdin Tağıyevin bir məşhur bir fikri var ki, bir oğlana təhsil verməklə cəmiyyətə fərd qazandırmaq olur, bir qıza təhsil verməklə isə cəmiyyətə təhsilli bir ailə. Və bunu əsas götürərək biz bu kampaniyanı 2013-cü ildə başlattıq. Və bu kampaniya həm 22 regionda, həm Bakıda müxtəlif tədbirlər elədi. Yəni, o tədbirlərlə də bağlı isə növbəti Yəni, bu layihə bəs nə verdi sizə? Yəni, istədiyinizi əldə edə bildiniz? Bu kampaniyanın əsas bizim üçün verdiyi ən böyük belə deyək, nəticə məsuliyyətdir. Hansı ki, bu sosial məsuliyyətdir. Yəni, özündən sonrakı nəsil üçün, cəmiyyət üçün nəsə etmək. Və bizə mənəvi rahatlıq verir bu. Ki, biz xaricdə, işdə, bugünə qədər qazandığımız təcrübəni gənclərə, tələbələrə, hətta məktəb şagirdlərinə bunu təqdim eləyək. Mənə maraqlıdır ki, biz qeyd etdik ki, mənim təhsilim, mənim gələcəyim bir kampaniyadır və bu kampaniya çərçivəsində bir neçə layihə həyata keçirilib və o layihələrdən də biri uğur hekayəmdir. İstəyərdim ki, bu barədə də bizə məlumat verəsiniz. Uğur Hikayəm layihəsi 2012-ci ildə start verilmişdi. Məqsəd olan ibarət idi ki, daha çox regionlardan böyümüş və təhsil almış gənclərin bugün hansı uğurlara nail olmasından ibarətdir. Elə Nigar, mən istəyərdim ki, sən də öz uğur hekayəndən danışasan bizə. Mənim uğur hekayəm ola bilsin ki, bugünə qədər ola bilər ki, 5 ölkədə həm yaşayıb, həm təhsil almışam. Və ondan da əlavə kifayət qədər də belə deyək, peşəkar fəaliyyətim də olub. Və öz, belə deyək, bugünə qədər fəaliyyətimdə də sosial fəaliyyətlərim də çox olub. Bura müxtəlif, belə deyək, uşaq evlərində tədbirlərin təşkili olub, müxtəlif layihələrin həyata keçirilməsi, maarifləndirmə ilə bağlı, xüsusilə də reproduktiv sağlamlıq, HIV üzrə layihələrim olub ki, 2 il arxa-arxa həyata keçirmişəm. Əslində qalsa, bütün bu kampaniyanın ideyası və bu kampaniyanın belə deyək, kökü Uğur Hekayəmdən başladı 2012-ci ildə. Amma 2013-cü ildə biz artıq belə bir adı təsis elədik ki, bir çətir altında gedək. Yəni, icra etdiyimiz layihələr. Və buna dostlar da qoşuldu. Siz qeyd elədiniz, tolerantlıq yurdu layihəsi, uşaq evində bir gün Bəli. Adlı layihə və mesaj layihəsi və s. bu kimi proyektlərə biz çətirlik etdik. Jasper Xocalı, bu layihəniz haqda da istəyərdik danışaq. Bu fərdi təşəbbüsüydü. Filmin adı Dreamer-dir. Yəni, Dream, Dreamer, Arzu, Xəyalpərəst. Burada əsas məqsəd bir növ hansısa formatda ifadədir. Yəni, bu deməzdim ki, böyük bir sosial çağırışdır. Azərbaycan auditoriyası üçün ümumiyyətcə nəzərdə tutulmayıb. Yəni, orada John Lennon-dan, Martin Luther King-dən olan fikirlər səslənilib ki, əgər bir ədalətsizlik pozuntusu varsa, bu bütün dünyaya artıq yayılmağa başlayacaq. Yəni, çünki bu böyük bir xəstəlikdir. Biz belə yanaşmışıq bu məsələyə və həmin vaxtı da belə bir çağırış etdi ki, maksimum dərəcədə qısa olaraq, amma geniş fikrimizi ingilis dilində ifadə eləyək.
və bu çağırışı etdik belə. Bəs Azərbaycan gənclərinin maarifçilik forumu, bu haqda da bizə məlumat verin. Maraqlıdır ki, bu forumda nələr həyata keçirdiniz, nə işlər gördünüz? Deməli, 2 ildir ki, 2 ildən çoxdur ki, artıq fəaliyyət göstərir və günlərin bir günü fikirləşdik ki, bir forum keçirək və bir neçə təşkilatlarla da bunu müzakirə elədik və nəticə olaraq, əslində qalsa ilkin variantda biz fikirləşdik ki, təhsil forumu eləyək. Sonra dedik ki, yox, biz təhsilli insanı maarifçi vətəndaşa çevirməliyik. Yəni, maarifçilik forumunda, biz forumda da bunu xüsusilə vurguladıq ki, bu bugün üçün deyil, yəni keçmiş üçün də deyil. Maarifçilik gələcəyə hesablanmış, yəni 10 il sonraki nəsil üçündür. Və bu forumun da əsas məqsədi oydu ki, ümumiyyətcə, maarifçiliklə məşğul olan təşkilatların, media qurumlarının təhsil açarı ilə mükafatlandırılması, həmçində Azərbaycan Dövlət Televiziyası da həmin forumda mükafatlandırıldı təhsil açarı olaraq. Çünki çox təəssüf ki, bugün kütləvi informasiya vasitələrində gənclərin maariflənməsi ilə bağlı verilişlər kifayət qədər kasaddır. Və bunları nəzərə alaraq nəinki TV-lərdə, hətta qəzetlərdə, internet saytlarında və bunları biz bir araşdırma etdik və 4 media burada mükafatlandırıldı. Biri də siz idiniz. Və gələcəyə dair nə kimi planlarınız var? Hansı layihələri həyata keçirmək fikrindəsiniz? Gələcəklə bağlı layihə planı budur ki, hal-hazırda 2 böyük bir proyekt var. Bunlardan biri forumdur. Növbəti forumdur. Sadəcə olaraq hələ ki, mövzu ətrafında müzakirə edirik. Təbii ki, həm də maarifçilik forumu yenidən olacaq. Amma bu səfər biz fərdlərə hesablanmış bir forum keçirəcəyik və fərdlər mükafatlandırılacaq ki, hansı ki, hətta medianın kəşf edə bilmədiyi gəncləri biz cəmiyyətə təqdim edək. Bundan əlavə bir də bizim Vətən Danışır adlı bir layihəmiz var, hansı ki, biraz bu vətənpərvərlik mövzusuna biraz fərqli yanaşmaq və onunla bağlı fərqli bir rolik çəkmək və ümumiyyətcə, vətən anlayışının bir növ fəlsəfəsini cəmiyyətə ifadə eləmək fikrimiz var. Bizdə olan məlumata görə mənim təhsilim, mənim gələcəyim həm kampaniya şəkilində həyata keçirmişsiniz, həm də eyni adlı bir layihəniz də olub, mənim təhsilim, mənim gələcəyim. Bu layihə haqqında da bizə məlumat verərdiniz. Bu layihə erkən nigahlarla bağlı olan bir layihədir. Daha çox burada regionlardan olan gənc qızların təhsili ilə bağlı olan bir şeydir. Yəni, hamımıza məlumdur ki, hal-hazırda erkən nigahlar və qızların təhsil almaqlarında problemlərin yaranması geniş kifayət qədər yayılmışdır. Və bu layihə çərçivəsində biz çalışdıq regionlara səfərlər edək və orada maarifləndirmə işləri aparaq və valideynlərin qızların təhsilinə daha çox fikir verməklərinə şərait yaratmaqdan ibarət idi. Çünki biz bilirik ki, hər bir sağlam cəmiyyətin təməli təhsilli və savadlı gənclərdən ibarətdir. Təbii ki, xanımlar da bu cəmiyyətin bir hissəsi olaraq uğur qazanmaq üçün təhsil mühümdür onlar üçün. Nəsə qeyd eləmək istəyirsə, buyurun. Ümumiyyətcə, icra elədiyimiz layihələrdə, xüsusən də bu kampaniyanın eyni adlı layihəsində sırf müxtəlif stereotiplər formalaşıb, xüsusən regionlarımızda ki, məsələn, əgər bir valideynin iki övladı varsa, biri qız, biri oğlandırsa, o oğluna daha çox təhsil və yatırım eləyir. Fikirləşir ki, bu xanımdır və bunu bir gün ailə həyatı quracaq, bu mənim məsuliyyətimdən çıxacaq, belə deyək. Və bu tip stereotiplər mövcuddur ki, insanların xüsusən də regionda uğur hekayələrinə ehtiyacı var. Və biz birbaşa stereotiplərin qırılmasında iştirakçı olmaq istəyirik bugün cəmiyyətimizdə. İnsanlar fikirləşir ki, əgər bir insanın uğuru varsa, məsələn, biz kostyumda, TV-də, efir qarşısında çıxış edirik. Regionlarda bu tip stereotiplər var ki, bu yəqin ki, ya kiminsə övladıdır, bu tip tərzlər var. Və biz birbaşa həmin layihələrlə və həmin layihələrin iştirakçılarının iştirakçılığı ilə həmin gənclərə göstərdik ki, bu heç də o sizin fikirləşdiyiniz stereotiplərindən özünü inkişaf elətdirməyib. Bugün hər kəsin, istənilən şirkətin, istənilən dövlət qurumun, istənilən müəssisənin yaxşı kadra ehtiyacı var.
Və bu da insanın özünə etdiyi ən böyük yatırım da təhsil olduğu üçün, hansı ki o təhsil təkcə diplomdan ibarət deyil və o təhsil onun bacarıqlarının artırılmasında hansı belə deyək, imtiyazlar yaradırsa, onun təhsilidir. Yəni, hətta saç ustası belə təhsilli olan bizim saçımızı daha yaxşı formaya salacaq. Nəinki onun təhsilsiz olanı. Və bunu əsas biz əlimizdə belə deyək, bayraq etdik ki, biz bu məsələlərin və bu stereotiplərin üzərinə gedək. Buyurun, sizin devamınız var. Rövşənin sözünə davamlı olaraq qeyd etmək istəyirəm ki, daha öncə danışdığımız uğur hekayəmdir, mesaj layihəsində məhz onun söylədiyi bu layihənin davamı olaraq o məqamları vurğulamaq üçündür. Yəni, uğur hekayəmdə də, mesaj layihəsində də biz demək istəyirdik ki, yəni siz özünüz də, öz gücünüzlə çalışaraq müəyyən bir məqsədlərinizə və uğura nail ola bilərsiniz. Mənə bir məqamda maraqlıdır ki, siz bir neçə layihələri həyata keçirmişsiniz. Bəs bu həyata keçirdiyiniz layihələr davamlı olaraq davam edəcək, yoxsa misal üçün hansısa bir layihəni keçirdiniz və sonra həmin layihəyə qayıtmırsınız? Ümumiyyətcə, ictimai kampaniyanın məqsədi və məramı bundan ibarətdir ki, hər hansısa bir mövzuda biz problem və yaxud da uğur iki tip layihələr var da, ya problemin üzərinə gedirik, ya hər hansısa bir uğuru böyüdürük. Və biz həmin mövzuya sadəcə olaraq toxunuruq birinci növbədə ki, ictimaiyyətin və cəmiyyətin buna marağını çəkək, ictimai bir rəy yaradaq. Ondan sonra əgər bunun davamlılığı üçün biz belə deyək, tələbat görürüksə, həmin layihəni davam edirik. Məsələn, biz keçirdiyimiz belə deyək, donor dəstəyi ilə olan layihələrdən əlavə, biz universitetlərdə müxtəlif mövzularda seminarlar keçirik. Məsələn, və bunu biz ödənişsiz, təmənnasız şəkildə edirik. Aha. Məsələn, layihələrin yazılmasıdır, ondan sonra ünsiyyət əlaqələridir və s. və s. və s. Yəni, bu tip layihələr o demək deyil ki, hə, biz filmi çəkdik, kitabı çap elədik, bunu yayımladıq və durduq. Yəni, işinizi bitmiş hesab etmirsiniz? Yox, təbii ki, iş bitmir. Yəni, iş bitmiş olsaydı, bu günlərim kampaniyada öz fəaliyyətini təbii ki, dayandırmış olardı. Uğur qazanmış layihələrinizdən biri də mesaj layihəsidir. Nigar, istəyərdik, bu haqda sən danışasan. Yəni, o mesaj layihəsi ilə gənclərə hansı mesajlar ötürdünüz? Bəli. Bizim üçün ən vacib oydu ki, ümumiyyətlə, bu mesaj layihəsində biz xaricdə təhsil almış gəncləri cəlb etmişdik. Məqsədimiz oydu ki, onların yolu ilə gənclərimizi belə deyək, təhsil alaraq, yəni onlar kimi siz də uğur qazana biləcəksiniz, bu mesajı çatdırmaq idi. Optimizmlə, çətinliklər belə də olsa, durmadan öz üzərlərində çalışmaq və təhsil almaq üçün mühüm addımların atmaqdan ibarət idi. Və sənin fikrincə bu mesajı çatdıra bildiniz? Əlbəttə, çünki layihədən sonra bir çox bizə rəylərini bildirən insanlar oldu və gənclər arasında da bu layihəyə diqqət çox geniş idi. Aha, təşəkkür edirik. Növbəti layihələrinizdə də uğurlar arzu edirik. Gəldiyiniz üçün də çox sağ olun. Çox sağ olun. Çox sağ olun. Şükür edirəm. Dostlar, bugün uğur qazanmış layihələrdən danışdıq. Uğurlarınız bol olsun gənclər. Sonda isə geyimimə görə New Yorker mağazasına təşəkkürümü bildirirəm. Bugünlük bu qədər. Hələlik. Hələlik.